Mədəni irsimiz rubrikasını Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Naxçıvanın Türk İslam mədəniyyəti abidələrindən biri 17-ci əsrə aid Ordubad Qeysəriyyəsidir. Ordubad şəhərinin mərkəzində, bazar meydanında yerləşən Qeysəriyyə, orta əsrlər zamanı şəhər ticarətində mühüm əhəmiyyət kəsb edən üstördülü bazarlar qrupuna aiddir. Adətən bahalı mallar, xüsusilə daş-qaş, cəvahirat satılan bu bazarlara xalq arasında şah bazarı da deyilirdi. Ərdəbil, Təbriz və başqa şəhərlərdə zərgərlik məmulatları satılan örtülü bazarlar da Qeysəriyyə adlanır. Qeysəriyyə adında bu tip binadan 3 şəhərdə var: Səmərqənd, Təbriz və Ordubadda. 1991-ci ildən bu binada Ordubad rayon tarix diyarşünaslıq muzeyi yerləşir. Muzeydə ən qədim eksponat eradan əvvəl 2-1-ci minilliyə aid gəmiqaya granit daşlarıdır. Ordubad muzeyində zınqrovlu sandığa da rast gəlmək olar. Ordubadın varlı təbəqəsindən olan Ərbab adlı şəxs qiymətli əşyalarını saxlamaq üçün onu Fransadan gətizdirib. Sandığın 347 kiloqram çəkisi var. Onun içində qızılları saxlamaq üçün seyf də var. Zınqrovlar isə sandığın oğurlanmasının qarşısını almaq üçün qoyulub. Ordubad Tarix Diyarşünaslıq Muzeyində eksponatlarla yanaşı bu bölgədə bitən müalicəvi bitkilər də nümayiş olunur.